Yəni Azərbaycan da 93-dəki çevrilişlə bağlı Türkiyə Milli İstihbarat Təşkilatının raportu var, onu da bu kitaba qoymuşam. Orda deyir ki, Elçibəyi e, petrol devləri yıxdı. Yəni BP və Amoco. Elçibəyi petrol devləri yıxdı. Bunu bütün Azərbaycan Birliyi Mərkəzi Şurasının sədri Türkiyədə yaşayan siyasətçi və eləcə də Əbürfəz Elçibəyin kürəkəni AGS Mədvi ilə bildirib. O, əlavə edir ki, bu barədə məlumat İngiltərə kütləvi informasiya vasitələrində yayılıb. Geyd edirik ki, Elçibey neftin əsas hissəsinin xalqın payına düşməsi üçün çalışıb. Hakimiyyət dəyişdikdən sonra isə imzalanan neft kontraktına görə neftin 40% Amerika'nın, 20% İngiltərənin, 10% isə Rusiyanın payına düşüb. Ətraflı müsahibəni izləyək. BP, Statoil və Azərbaycan üçü ortaq bir kompaniya qururdu. Türkmənistanda biz birlikdə neft çıxaracaqdıq. Çox və artı biz aparacaqdıq nefti, onlar çıxaracaqdı. Gəlirim 5,7% Azərbaycanın olacaqdı. Sonra da dünyada birgə işləyəcədik. Bütün bu şərtlərdə razılaşmışdıq. Deməli bu belə bir vəziyyətdə Əbilfəz elçi bəyin neftlə bağlı bu cür qəti mövqe tutduğu və milli mövqe tutduğu vəziyyətdə təbii ki, İngiltərə Azərbaycanda Əbilfəz elçibəyin hakimiyyətdə qalmasını istəməyəcəydi doğal olaraq davam edirik. İngiltərə, Rusiya və gəlirik Türkiyə Başbakan Süleyman Demirel Fato ekibini dedik. Eyni zamanda o dövrdə Türkiyədə Doğan Media qrupu var idi. Doğan Media qrupu Türkiyədə hökumət dəyişirdi. Yəni bütün qəzetlər, media kanal dey falan onların idi da elə belə. Bəli, Hansomların idi. Hürriyyət, Kanal D, Sabah e, çox idi onların və Türkiyədə ictimai rəy konkret olaraq e, Dogan Media Holding formalaştırırdı. Onlar da bütün təbliğatını koymuşlar Elçi Bey Aleyhine ve və Heydar Aliyev Lehinə. Bundan sonra, yani İngiltere ve Rusya'nın dekabrın sonunda mövqeyini ortaya koyandan sonra 3 yanvarda 1993-cü ildə Amerikanın ve Rusya'nın prezidentleri birgə bəyanat yayınladılar. ABD və Rusiya Federasiyası Dağlıq Qarabağda Azərbaycan ilə Ermənistan arasında cərəyan etməkdə olan qanlı olaylardan dərin üzüntü duyduqlarını bildirirlər və e, əməliyyatların dərhal dayandırılmasını tələb edirlər. Amerika və Rusiya da birgə mövqeyini açıq şəkildə ortaya qoydu. Yenə İngiltərənin məşhur qəzetlərindən Zisan Times 26 mart 2000-də Azərbaycanın 1993-də gerçəkləşdirilən darbə ilə bağlı bir xəbər yayınladı. Xəbərin başlığı belə idi: Darbəyi petrol devləri yaptı. Qəzet bu xəbəri Türkiyə Milli İstihbarat Təşkilatının raportuna əsaslanaraq yazırdı. Yəni Azərbaycanda 93-dəki çevrilişlə bağlı Türkiyə Milli İstihbarat Təşkilatının raportu var, onu da bu kitaba qoymuşam. Orda deyir ki, elçi bəyi petrol devləridir. Yəni BP və Amoco əsasən bu raporun dediğine inanmak için Heydar Aliyev'in hakimiyete geldikten sonra neft kontraktına bakmak kifayettir. Neftin 40 Amerika'ya, 20 İngiltere'ye, 10 ise Rusya'ya verildi. Daha sonra başkanlık bizim elimizden gitti. 5 e, yıldan ilden bir birbirinin yerini değişmekle, biri birinci muavin biri sedir olmakla Amoco ve BP'ye devredildi selahiyetler. Yani çok düşündürücü değil mi? Əzizəm vətənlər, Azərbaycan da nefti Azərbaycan xalqının olsun deyə qorumağa çalışan Əbrülfəz Elçi bəyin bu böyük güclər tərəfindən e, yıxılması haqqında qərarın alınması onların baxımından qəyyət normaldır. Amma təəssüflər olsun ki, bizim həmvətənlərimiz e, bir xeyli hissəsi hələ də o təbliğatı aparmağa davam edirlər ki, güyə ki Abulfazel Sovet Heydər Əliyev yerlisi olduğu üçün elə əvvəlcədən planlı şəkildə hər şeyi düzüb qoşub Heydər Əliyevi hakimiyyətə gətirib